Əslində gedmək demək olar ki, bir neçə dəfə çətinləşir. Bu duman özü ilə azmaq təhlükəsi gətirirdi. Bir səfədim insanı 100 metrlərlə sıldırım qaydan aşağı atardı. Bu sıldırım qayalardan aşağı baxanda insanı qorxu bürüyür. Dumanda azaraq bu sıldırımlara və buz qatlarına rast gəlməyi heç arzu eləmirəm. Dediğim kimi ilə qışda orada düzünə marşrut bağlıdır, sizinlə yoldan. Demək olar, əsil ekstremal onda demək olar ki, o qədər daha yağır ki, hətta hərəkət etmək mümkün deyil. Çox əziyyətlə, çox belə deyərdim ki, belə su gəlir. Onun üçün qışı mən təsəvvür edəmirəm ki, bazar düzünə, qışda bazar düzünə ekspedisiya təşkil eləmək, ya bir nəsə yürüş təşkil eləmək, alpinistlər tərəfindən düz deyilmək olar, onda çox çəkindir. Gediyyət üçün? Qorxuludur. O qədər bu yarğanlarda, o qədər bu dərələrdə qar yağır ki, hətta hiç hərəkət etməsən də öz-özünə hərəkətə gəlir, düşünsən, qar yarğanı aldı. Bir gün bir buludlardan yuxarıdayaq, yansı bir qatındansa. Onda yola davam eləyək. Baş Qafqaz silsiləsinin yan hissəsi heç yerdə çay dərələrlə kəsilmir. Ona görə də bu silsilə su ayrıcı silsilə adlanır. 2700 metr yüksəkdə relyef buzlaq formasındadır və əsasən nival buzlaq sahələri geniş yayılıb. Bəzi buzlaqlar 100 illərlə ərimədən durur. Taqətimiz irademizdən üstün olmağa çalışır. Buzlar arasındakı çatılar dərələr kimi dərin və qorxuludur. Hər yan dumandır. Buzdan və qardan relyefi hiss eləmək olmur. Əziz tamaşaçılar, deyəsən azmışıq. Ümitsiz şəkildə sağa-sola gedirik. Amma bir ümid var ki, bizə yuxarıda daha baş böyük bir zirvələr var. Hazırda düzü yaxındır, amma hesab bir kazmışıq. Duman əli qatıdır ki, demək olar ki, 100 metr əlini görmək mümkün deyil. Həddən artıq soyuqdur. Həddən artıq soyuqdur. Hər yan dumandır. Demək olar ki, ancaq bir rəng var, ağ rəng. Bizim bütün intuisiyamız bizi dayanmadan yüksəyə aparır, zirvəyə doğru. Hesab edirik ki, bu olsa-olsa bazar düzdür. Gedək, gedək görək. Hər halda burada yeganə istiqamət var, o da zirvədir. Dayanmadan yuxarı qalxmalısan. Yuxarı qalxmalısan ki, düzgün yolda olduğu əmin olasan. Getdi. Rəşad, necədir? Bir daha qayıtmaq risklər belə çox böyüdür. Qayıtın təhlükə olma riski belə çox böyüdür. Yaxşı gedək yuxarı. Ümidimiz o qara zirvəyə qədərdir. Axır ki, dumanların arasından bizim bazar düzünün yüksəkliyini göstərən ovuşqa güllə görsəndi. Buyur artıq, biz bazar düzünün bir neçə adımlığındayıq. Tamamilə bir neçə adımlığında. Eşad, biz bunu bazardıq. Buyur, bazar düzü zirvəsi. Bax belə, əziz tamaşaçılar. Məndən arxada bazar düzünün zirvəsini göstərən həmin o güllədir. Bizim bütün məqsədimiz bu gülləyə çatmaq və bu qarda, bu soyuqda inandırmaq ki, biz bunu bazara bilərik. Burada Azərbaycanın ən uca zirvəsi olan bazar düzündəyik. 4466 metr. Hər halda bizim speslərimiz 4480 də göstərir. Biz neçə gündür yol gəlirik. Yağışda, dumanda,
Bununla belə biz əmin idi ki, bizi geyimlə təmin edən Nəti Sport mağazası, North Face brendi bizi tək qoymayacaq. Minnətdarıq North Face brendinə, minnətdarıq Nəti Sporda. Özünü əla göstərdi. Bizi yol boyu, deməli, soyuqdan və yağışdan qorudu. Minnətdarıq bir daha. Siyasını burada qoyublar ki, biz burada olmuşuq. Onlar da bizim belə götürək də Alpinist Turist Klubun, deməli, nümayəndəsi, onun deməli başçısı belə gəlir. Məmmədov Etibarın. Məni bu nə isimdir? Biz bunu götürüb özümüz gün qoyuruq. Məmmədov Etibarın zapiskasını götürüblər. Özləri də qeyd ediblər ki, vaxt saat 1 tamamdır burada olublar. Hava da dumanlı olub. Biz də həmin zapiskanı götürüb.